Salam, hər vaxtınız xeyirli olsun kanalımızın izləyiciləri. Sizlərə çox gözəl 7 sot torpaq sahəsində inşa olunan şəxsi tikili 6 otaqlı həyət evini təqdim edirəm. Təqdim etdiyim həyət evi Binəqədi rayonunda Respublikası qayaya yaxın yerdədir, hündür ərazidə. Qapıyacan gördüyünüz kimi yolu asfaltdır. Çox gözəl bir məhəlləsi var. Məhəllənin gözəlliyinə baxın. Həqiqətən də çox super bir məhəlləsi var. Sakit məhəllədir. Məhəllənin sağında, solunda yaşıllıq hissələri var və vaxt itirmədən keçək evimizin həyətyanı sahəsi ilə də sizlərə tanış edək. Evimiz illərin şəxsi tikili evidir. Bu ərazidə demək olar ki, bütün evlər villa üslubunda inşa olunan 2 mərtəbəli evlərdir. 7 sotdadır. Çox böyük bir həyətyanı sahəsi var. Əlavə olaraq qeyd edim ki, yəni həyətdə növbəti evi inşa etmək də mümkündür ki, kifayət qədər yer saxlanılıb, evin dörd bir yanına keçmək mümkündür. Kürsülü evdir, belə bir xarici görünüşü var. Qiymət 197 min manatdır. Sənəd bələdiyyənin sərəncamıdır. Yəni kupçaya aid olan bütün işlərin hamısı görülüb, axırıncı mərhələdir. Yəni ev sahibi gücü çatan qədər sənədləşdirib, bələdiyyənin sərəncamını alıb. Ərazi olaraq da yəni bu torpaqlar fərdi yaşayış tikinti torpaq sahələridir. Kupça almaq çox rahatdır. Bu ərazidə çox adamda kupça yoxdur, yəni bələdiyyə sənədi ilə saxlayır. Bilənlər bilir Binəqədi rayonunda. Və keçək evimizin daxili hissəsi ilə də sizləri tanış edək. 6 otaqdan ibarətdir hörmətli izləyicilərimiz. Baxın, evə daxil olduqda geniş dəhliz sahəsi. Solda belə bir kiçik bir otaq kimi düzəldilib burada. Bura yəni oturma otağı kimi istifadə etmək olar. Baxın, belə bir otaqda oturma otağı kimi istifadə etmək olar. Burada yerləşir evin mətbəxi. Stil sistemi kombidir. 197 min evin qiymətidir. Qiymətdə razılaşmaq olacaq. Birinci mərtəbənin hamamı hazırdır. İkinci mərtəbənin hamamı təmirsizdir. Sadəcə təmirsiz olan hissə ikinci mərtəbə hamamıdır. Qiymətdə də təbii ki razılaşmaq olacaq. Geniş bir qonaq otağı var. Qonaq otağının 3 işıq düşən pəncərəsi var. Və bütün pəncərələrin altına da kombinin seksiyaları quraşdırılıb. Qalxaq ikinci mərtəbəyə. Yer olaraq çox rahat bir yerdədir. Şəhərə, marşruta çıxışı rahat bir yerdir. Hündür ərazidir. Binəqədi rayonu Respublikası qayının keçdikdən sonra sola yuxarı qalxırsan. Yəni Xırdalan dairəsindən gəldikdə Respublikası qayını keçirsən, sarı turpaları keçəndən sonra sola qalxırsan, yuxarı hissədədir. Bircə baxın, burada bura təmirsizdir. Qalan bütün otaqları təmirlidir. Bütün otaqların pəncərəsi öz həyətinə baxır, bütün otaqları genişdir. 197 min start qiymətdir. Qiymətdə razılaşmaq olacaq. Növbəti yataq otağı və sonuncu yataq otağımız. Qaz, su, işıq, mərkəzi kanalizasiya var. Sənəd bələdiyyənin sərəncamıdır. Buyurub zəng edib maraqlana bilərsiniz. Sağ olun, salamat qalın.